Salam Lentazın izleyiciləri, hər həftə olduğu kimi Lentazın canlı yayımından sizi salamlayırıq. Canlı yayımımızda hər dəfə bir tanınmış isim olur. Bugünkü qonağımız müğənni Canandır. Hoş gördük Canan. Hoş gördük Yalçın. Mən də salamlayıram hər birinizi, dəyərli izləyicilərimizi salamlayıram. Çox sağ ol dəvətin üçün. Elə biraz da ürəyim doluydu. Yaxşı ki dəvət elədin. İnşallah ki söhbətimiz çox maraqlı keçər. Canan, bax, belə deyərdin ki, pandemiya vaxtı bir çox müğənnilərimiz toysuzluqdan, pulsuzluqdan gələnləndilər. Bəli. Bəs səndə necə oldu vəziyyət? Deməzdim pulsuzluq, çətinliklər oldu biraz, amma bacardım ki, yəni, deyəcəklər indi Canan yenə dedi, bu Moskva, Rusiya mövzuları ki var idi, hamı axın eləmişdi, mən getmədim. Bilirsiniz, niyə getmədim? Çünki necə deyim onu? İstədim ki, fərqli olum da biraz, fərqlənim. Və görsünlər ki, hər şey pulla deyil. Yəni, burada məsələn, müəyyən müğənnilər var idi ki, mən bilirdim hansı qanarara gedirdilər. Amma orada tam əksi idi. Yəni, bu nəyə lazımdır sizcə? Şobiznesdə daha çox kimlər pul qazanır? Kimlər pul qazanır? Nə mənada, yəni necə kimlər pul qazanır? Ümumiyyətlə, hansı janrda oxuyan ifaçılar daha çox pul qazanır? Hə. Mənə elə gəlir ki, insanları nəzərə almaq lazımdır, tələbata uyğun oxumaq lazımdır. Necə ki, mən ifa edirəm, elə də ifa etmək lazımdır. Düzdür, bugünkü gün deyirlər ki, əşik, Canan nə oxuyur ki? Amma onu deyənlərin özlərinə mən dərs keçərəm musiqidən. Sadəcə olaraq mən insanları düşünürəm, mən fikirləşirəm ki, məsələn, hansı mövzuda oxusam mənə daha çox qulaq asarlar. Mən bugün, məsəl üçün, götürüm bir xalq mahnısı ifa eləyim, valla ona nə baxış gəlməyəcək, nə də qulaq asmayacaqlar. Onsu da mən tanıyanlar tanıyır, mən özüm toy ifa eləyirəm, toyu bütün sona kimi özüm idarə eləməyi bacarıram. Səsimdəki qara bağlıyam da, yəni başqa nə deyim? İfa elədiyim mahnılar bəs tarixdə qalacaqmı? Tarixdə qalmaq, mən tarixdə qalmaq üçün ifa eləmirəm ki. Mən əsas nədir bugünkü gün? Bugünün nəbzini tutmuşamsa, bugün mənim oxuduğum mahnılar milyon baxışlar yığırsa və məni bəyənməyənlər mənim mahnılarımı əzbər bilirsə, bu özü böyük bir şeydir. Şobizisə gələn, belə deyərdim də, qadın müğənnilər nə üçün gəlirlər? Fərqlidir də, hərə bir fikirlə gəlir. Məsəl üçün, mən otururam, efirdən baxıram, görürəm ki, bir xanım da ifa eləyir. İndi mən mahnıya qulaq asmaq istəyirəm, məsələn, görüm nə oxuyur. Mən belə qulaq asıram, görüm nə oxuyacaq, görürəm ki, belə bir 3-4 dəfə fırlandı. İndi bu, bilmirəm, qabaqcadan mı tapışırır, məni qəşək çəkin, buramı çəkin, oramı çəkin. Avtomatik mənim fikrim gedir başqa yerə. Mahnı yaddan çıxdı. Hə, bax, belələri də var da, yəni, belə müğənnilərimiz də var. Bədənləri reklam edirlər, yoxsa necə? 100%. Yəni, məqsəd nədir? Biznesdir də, var məsəl üçün toy biznesi, biri də var ki, 3 nöqtə biznesi. Yəni, məqsəd nədir? Bədənləri reklam edirlər, sonra? Hə, indi mən sənə onda sual verim. Bədəni reklam edirsən, sən məqsəd... Bugünlər sual verim, misiyası məndədir. Bədən reklam edəndə o, bellidir də. Yəni, bədənlərin reklam eləyənlər nə üçün reklam eləyə bilər? Ya sponsor axtarır, ya da ki, sənəti yoxdur, şəxsiyyət vəsiqəsini göstərir. Yaxşı, bugün müğənni olmaq üçün nə lazımdır? Müğənni, bugün, o bir az ağır məsələdir. Bugün müğənni olmaq üçün, belə deyim də, pul artıq önəmli deyil. Yəni, əsas səsdir demək istəyirsən?
Mənim üçün əsas səsdir, əlbəttə ki. Mən, məsəl üçün, özümdən danışa bilərəm ki, mən səsimdən tanınmışam canlan olaraq. Məsələn, məni sima olaraq ola bilər ki, çox insanlar tanımasın, amma mahnımı deyən kimi deyirlər, hə, canan, cananın mahnısı. Sən o mahnını oxuyan qızsan, məsələn, demirlər də, dünənlərim sən filan paltarı giyinib çıxmışdı, nə o, filan yerlərin çöldə qalmışdı, həmin qız. Yəni, mən, biri var, deyirsən ki, məsələn, gedirik də məsələn hansısa restorana və yaxud da ki, harasa bir istirahətə biri var deyirlər ki, bu qız var, bu filan mahnı oxuyan qızdır görsən. Bir də var deyirlər ki, bu dünənlərim özünü çöldə qoyan qız deyil. Yaxşı, canan bu sənətdə özünə kimi örnək görür? Örnək? Valla, əslində, belə deyim də, örnək görəcək, görürüm kim var heç. Elə yerdə sual verin ki, fikirləşə də bilmədim. Var da, niyə o qədər gözəl müğənnilərimiz var ki bizim? Kimdir? Örnək, yəni nə barədə deyirsən örnək? Sənət baxımından, ümumiyyətlə. Sənət baxımından? De, o köhnələrdən deyə bilmərəm də, o sənətkarları deyə bilmərəm, amma hal-hazırda mənim oxuduğum təbəqədə hamısına dərs keçərəm. Hamısına dərs keçərəm. O, bəziləri var, qulağıma gəlir çatır da, deyir, yerində qulağı var. İnansan, Yalçın, Allah haqqı deyirlər ki, məsələn, mənim mahnım var da 6 milyon, 10 milyon, 5 milyon. Mən, məsələn, 1 milyonluq mahnım var ki, 1 milyon baxış sayığım, amma onu hamı bilir. Bəzi müğənnilər var ki, məsəl üçün, trenddədirlər, mahnıları 5 milyon, 10 milyon. Valla, mən heç yerdə eşitmirəm. Bilsən nədəndir o? Yəni, buna görədir. Buna görə trendə düşün, buradakına görə, buna görə, cibdəkinə görə, yəni lazım deyil. Hərə özü olsa, mənim kimi, yəni, məsələn, mən heç kimi yolun getmirəm, özümə məxsus oxunuş tərzim var, ona görə bəlkə məni canan olaraq sevdilər. Sizə də məsləhət görərəm ki, yəni bu sənətdə öz yerinizi tutmaq istəyirsinizsə, elə özünüz olun. Yaxşı, dedin, oxumaqda dərs keçərəm. Şov biznesinin neçə faizinə canan oxumaqda dərs keçər? Oxuya bilməyənlərin hamısına. Mən, bir sən necədir, yaxşı, məsələn, keçən dəfə bir efirə çıxmışam. İndi mənim oxu tərzimi bilənlər bilir də, məsələn, mən müəyyən təbəqə üçün ifə eləyirəm. Məsələn, durdum, canlı oxudum. Baxıram ki, belə interesini baxırlar mənə ki, ayda, yəni bunu, canan bunu. Canan seyyah da oxuyur, canan necə deyim, muğamlarımızın hamısını bilir, cananın musiqi təhsili var və hər şeydən əlavə. Bəlkə nəyəsə dəl qoxmamısan, ona görə baxdın? Yox, onlar bilsə nə inirdilər. Mən ümumiyyətcə, mən oxuyanda, məsəl üçün, bilən adam, hansısa bir müğənni və yaxud da musiqiçi, görəm ki, mən orada, məsələn, elə bir kökdən oxuyuram ki, oturur öz üçün orada, axtarır, görüm, belə, bu hansı kökdür də, gəlim ora düşüm. Bildiniz, nə demək istəyirəm. Bax, məsəl üçün, bugün bizim müğənnilərimizdən var ki, mən özüm də, məsəl üçün, bəyənirəm, ifalarını bəyənirəm, özünü də izdirəm, hörmətim də var. Bugün yenə o öz yerində oturub, bilirsiniz niyə? Çünki səsi var. Bu insanın səsi var. Kim? Şəbnəm Tovuzdur. Məsəl üçün, misal çəkə bilərəm. Şəbnəm Tovuzdu ilə da, məsələn, həmin ərəfədə gələn müğənnilər var idi, bugün yoxdular. Niyə? Çünki cil deyirlər. Cil deyirlər də, yəni elə oxumaq olmaz. Mən qulağa sıram, görün bu nə deyəcək. Bir 3 dəqiqə mahnı gedir, 3 dəqiqə qulağa sıram, heç nə başa düşə bilmirəm. Həqiqətən də, cil deməyin. Valla, oxuyun, cildəmək lazım deyil. Bir çoxları iddia edirlər ki, trendə düşmək maddiyyatlandır. Canan maddiyyatından istifadə edibmi trend üçün? Mən bir şey deyim, keçən efirimizdə mən demişdim ki, xeyr, pulla trendə düşmək olmur. Amma bu dəfə, yəni bu efirimizdə deyirəm ki, artıq olur nəyə görə. Çünki mən bugün trendə baxıram, trenddə olan mahnıları, məsələn, mən heç yerdə eşitmirəm. Bu günlərimdə kimsə pulla, ay müğənnilər, ay bəziləri də, ay mənim canlarım, ürəklərim, ciyərlərim. Valla, pulla məsləhət görmürəm də, bu trend bugün var, sabah var, axı siz tanınmırsınız, axı
siz sevilmirsiniz, yani bu ne için eləyirsiniz? Oxuyun, özünüzü sınayın. Bir mahnı tutmayacak, ikinci mahnınız tutmayacak. Axır, məsəl üçün, hansısa bir mahnınız tutacak da, biləsiniz ki, insanlar sizden ne istəyirlər? Bir müddət öncə müğənni Ülvi Qılınc belə bir açıqlama vermiş ki, show biznesdə olan əksər qadınlara bacı deyə bilmərəm. Halal olsun. Halal. Təsdiqləyirəm. Valla, düz deyir. Neçə faizinə bacı demək olmaz, qardaş demək olmaz? O faizini mən deyə bilmərəm, amma düz eləyib o. Mən həmin o insana artıq hörmətim biraz da artdı. Valla, düz eləyib. Niyə demək olmaz? Bacı namus deməkdir. Bacı qeyrət deməkdir. Bəziləri də yəni, yaraşmır o bacı sözünə. Başa düşürsünüz, nə demək istəyirəm? Yəni, bugün hər şey aşkardadır. Bunu efirdə də açıb özlərin göstərirlər ki, məsələn, mən buyam, sən busan, o odur, məsəl üçün. Bildiniz nə demək istəyirəm? Mən efirə gedirəm, heç kim deyə bilməz ki, heç kim deyə bilməz ki. Məsəl üçün, Canan açıq-saçıq geyində efirə çıxdı. Mən geyinərəm də, mənə çox gözəl də yaraşar. Şükür Allaha, yəni əyri bir yerim yoxdur. Amma mən onu eləmirəm. Niyə görə? Çünki mənim birinci özümə hörmətim var, sonra mənim ailəm var və mənim izləyicilərimə sonsuz hörmətim var. Amma məsələn, proqramlara düşürük, baxıram ki, indi biri açıq geyinib gəlir, belə mənə belə baxır ki, buna baxıq, bu niyə belə geyinib? Bir də nə demək istəyirəm? İndi bu niyə belə geyinib, indi gəl sən ona başa sal ki, bax, deyirsən, o bacı demək olmaz. İndi buna nətər bacı deyək bizə, ay bacı. Ay bacı. Canan üçün geyim əxlaq ölçüsüdür, yoxsa? İndi deyəcəklər ki, yox, geyimlə ölçülmür. Mən üçün ölçülür geyimlə. Mən, məsəl üçün, toylara gedirəm, müəyyən yerlərə gedirəm, indi şənliklərə gedirəm. Geyimim... Düzdür, canlı olaraq təbii ki, qarşılayırlar, hörmət edirlər, çox sağ olsunlar. Amma bir geyim də rol oynayır da onda. Bax, toyda if edirsən, düzdür. Biri var, məsələn, İraq səndən, Yalçın sənə söz atır, düzdür. Sən Yalçına nə cavab verə bilərsən? Heç nə deyə bilmərsən. Niyə? Çünki əndazədən çıxmısan da səncə. Sən o vəziyyətdə ona görə gəlmirsən ki, ay cəmat, mənə baxın, mənə söz atın. Mən beləyəm, düzdür. Məsələn, mən qapalı demirəm, da belə təbii ki, stillə geyinirik, dəvlə geyinirik, brend geyinməsək də özümüzə məxsus geyinirik. Amma mənə, məsəl üçün, kimsə o sözü deyəndə, mən birinci sualım o olur ki, tamaşaçılarımızdan çox-çox üzr istəyirəm, mən bağışlasınlar bu sözümə görə. Birinci sualım o olur ki, haram açıqdır. Nəyə gülürsən? Niyə mənə söz atdın? Niyə sataşdın? Canan nikahdan kənarı övlad dünyaya gətirərmi? Xeyr. Niyə? Nədir, mən yetimlər evizadə açıram, uşaq baxcasıdır. Niyə? Halal, məsəl üçün, yoldaşındırsa, o başqa məsələ. Yaxşı, nikahdan kənarı övlad dünyaya gətirənlərə nə deyilmə? Pis baxmıram, hərən bir taleyi var, hərən bir yazılan qisməti var. Allah hər kəsi xoşbəxt eləsin, amma mən məsləhət görməzdim. Çünki, bilirsiniz, mən belə bir şey deyim, yananda qadın olur, yamanda qadın olur. Valla, axırda yenə tək o kişi getsə, yenə övladınızla baş-başa siz qalacaqsınız. Onun əziyyəti də, məsuliyyəti də, hamısı sizin üzərinizdə olacaq. Ona görə də məsləhət görmürəm. Hətta tənqidlərdən, tənqidlər olar deyə Canan qorxur, yoxsa ümumiyyətlə xarakterin uyğun deyil? Yox, mənim xarakterim uyğun deyil. Bax, bir şey qeyd eləmək istəyirəm. Mən oxuduğum mahnıları yəqin ki, eşitdim səndə. Mən ağır sözlər orada, ağır, necə deyim, ağır nöqtəyə toxunuram. Yəni, onu, məsəl üçün, hansısa bir kişi deyə bilər. Bildiniz nə demək istəyirəm? Məsələn, mən bugün o mahnıları ifa eləyirəmsə, mən öz yaşayış tərzimə də fikir verirəm, ki, sabah mən qıraqdan görüb deyərlər ki, məsələn, bu dünən başqa şey oxuyurdu, bugün bu niyə belə eləyir ki? Bildiniz nə demək? Deməli, bu Canan da bəziləri kimi maska taxıb.
Canan maskasızdı. Allah haqqı. Canan maskasızdı valla. Yəni bunu belə də qəbul eləyin. Cana xəyanəti bağışlayar yoxsa? Bir şey deyim. Xəyanəti bağışlayan insan özünə hörmət eləməyən insandır. Və yenə deyirəm, əgər hansısa bir kişi sizə xəyanət eləyibsə, elə onunla ordaca sağollaşın, həyatınıza davam eləyin. Demək ki, sizə layiq deyilmiş. Xəyanət eləyən insan birinci növbədə özünə, öz ruhuna xəyanət eləyir. Birinci növbədə o insanın özünə hörməti yoxdur. O öz duyğularına, öz ürəyinə, öz beyninə xəyanət eləyir. Amma bəzi qadınlar da var, söylürlər ki, övladıma görə xəyanəti bağışladım. Yenə də onların şəxsi işidir, amma mən heç vaxt da bağışlamazdım. Nə dost xəyanətini, nə sevgi xəyanətini, yəni xəyanəti bağışlamaram. Bax, bir çox müğənnilərimiz var ki, söylürlər ki, mən A-klas müğənniyəm. Biri söylür ki, mən səhnə müğənnisiyəm. Digər söylür ki, mən konsert müğənnisiyəm. Maraqlıdır, Canan özün hansı kateqoriyada görür? Elə hamısı özümə. Valla. Hardan desələr, oradan oxuyaram. Konsert mi? Deyirsən, məsələn, deyir ki, mən A-klasam. Ay, nə bilim. Yenə danışacam, valla, nə. Mövzunu dəyişək də, keçək başqa mövzuya. Yaxşı, bu sənətdə rəqibim var, onun kimləri sözü və rəqib görürsən? Heç kimi də özümə rəqib görmürəm, hamısına da dərs keçərəm. Valla, burdan bir şey demək istəyirəm. Bu meydan, bu da Canan. Oxuya bilən varsa, bax, menicerimin nömrəsinə müraciət edə bilərlər, özümün Instagramın direktinə yaza bilərlər. Həqiqətən, canlı-canlı sizlərlə varam, yəni hazıram. Cildəmin, oxuyun. Cici lazım deyil. Hə, bəzilər də hörüldüyür, ha. Biri var cildir, biri var hörüldüyür. Yaxşı, nömrə bir kimdir Canana görə? Nömrə bir? Valla, nömrə ilə mən insan tanımıram axı. Nömrə ilə də insan olarmı? Yaxşı, kimlərə qulaq asırsan? Kimlərə qulaq asıram? Qulaq asdığım müğənnilər, Bahar Lətif qızı, Şəbnəm Tovuzdu, Nazənin xanımın bəzi mahnıları var. Belə də, yəni. Damla, Röya, Aygün, Brilliant. Aygün xanım, Aygün xanımın mahnı, bizi biraz da bənzədirdilər deyə. Aygün xanımın mahnılarından ola bilər ki, birindən icazə alım, versə oxuyacağım. Röya heç mənim, ürəyim mənim, yerlim. Yəni, öz sözünü deyirsə, ağdamlı. Yaxşı, örnək alacağı müğənni varmı bu sənətdə indi? İndiki zəmanədə məndən örnək alsınlar. Yəni, mən heç kimdən örnək yoxdur axı. Deyirəm də, kameranın qabanı belə üç dəfə fırlanırlar və belə-belə. Bilmirsən, sənət göstər. Deyirəm də, sənəti olan sənət göstərir. Olmayan da şəxsiyyət vəsiqəsin. Vəsiqə əllərindədir. Bax, müğənnilərimiz var ki, söylürlər ki, sənətə gələndə maşınımı sattım, nə bilim, evimi sattım, torpağın satan olub. Bəs Canan sənətə gəlmək üçün nələrdən keçib? Canan bu sənət üçün əziyyət çəkib, amma heç nə satmayıb və bu sənətin pulu ilə də, bu sənətlə də özümü heç nə eləməmişəm. Yəni, sənətə gəlməmişdən qabaq müəyyən bir maddiyyat qoymaq lazımdır. Əlbəttə ki, maddiyyat, amma heç nə satmamışam da, yəni. Əlavə biznesin olub, yoxsa? Biznesim olmayıb. Ailəm köməkli eləyib, biznesim yox, olmayıb. Heçində də yoxdur biznes. İnsan bir işlə məşğul olar, valla, indikilər bilmirsən, biri butik açır, biri nə bilmir, yəni, bir işdən tutun da, bilək ki, siz müğənnisiz. Ya da biznes leydisiz. Yaxşı, Canan müğənni olmasaydı nə olardı? Hansı peşinə məşğul olardı? Canan müğənni olmasaydı, hakim olardı, çox ədalətli qərarlar verərdi. Valla, hakim olardım. Ədalətli hakim olardım. Nə gəldi, toxundu da mənim ürəyimin o siminə. Belə, hakim olardı. Hə, bir də bir şey qeyd eləmək istəyirəm. İnşallah, istəyirəm ki, səsimi sığortalatdırım. Çünki həqiqətən də bu səsdən bizdə çox azdır.
çox azdır. Yəni, barmaqla sayılacaq qədər azdır. Sığortalatdıracaq. Mən həmişə deyirdim ki, mənim həyatda düşmanım yoxdur. Amma bugün deyirəm ki, şov biznesdə çoxdur. Özü də bilsən kimlər danışır? Cil deyənlər. Bir dənə xanım müğənni mənim mahnımın üstündə, elə bir ki, mənim mahnımın musiqisinin üstündə mahnı oxuyub. Deyirəm ki, ay xanım, siz bu mənim mahnımdır, bu mənim mahnımın musiqisidir. Bəs orada ola bilər kök dəyişikliyi var. Məsəl üçün, mən Fadan oxumuşam, siz Redan oxumusunuz. İndi mən bunu başa salıram. Mən nə desə yaxşıdır. O xanım bugün trenddədir, ha. Bax, bizim problemimiz budur. Mən siz nə dedi telefonda? Kök nədir, not nədir, mən belə şeylər bilmirəm. Eləməyə verdilər, mən də oxudum da. Sən ümumiyyətcə bilirsən kimsən sən? Yaxşı, söylədin ki, səsimi sığortalatdıracam. Sığortanın qiyməti nə qədər olacaq? Mənim səsim qiymətsizdir də. İndi sən fikirləş də, gör onun qiyməti nə qədər ola bilər. Həqiqətən eləyəcəm, mən qorxuram ıcaq, valla, hara gedirəm, tanıdığım insanlardan mən çay içirəm, nə bilim, su içirəm, mən çox qorxuram ıcaq, hədsiz dərəcə, hamı bilsiz necə, elə bil ki, bir mənim yaxamdır, bir bunların əlidir, operatorlarından tutmuş, aparıcılarından tutmuş, yox, Emil, sən aid deyil, ay Emil. Operatorlarından tutmuş, aparıcılarından tutmuş, müğənnilərindən tutmuş. Bir dənə aparıcı var, mənim menicerim ona müraciət edib ki, bəs Canan xanım efirə gəlsin, belə filan. Bir neçə elə bil ki, həftənin söhbətini eləyirəm sizə. Deyib ki, xeyr ola ki, yox, Canandır da, o niyə görə bizə bu qədər pul vermir ki? Başa düşmədim. Canan burasında nə yazılıb? Görə bilirsiniz. Qardaş, mən oxuyuram da, mənim kütləm var, mən bugün çölə çıxanda mənə tanıyırlar. Demirlər ki, dünənlərim kameranın qarşısında 3 dəfə belə dombalaq aşan müğənni. Deyirlər ki, bu filan mahnıları oxuyan qızdır, bu filan mahnıları oxuyan xanımdır. Niyə ki, sizə onlar mənə olmaz? Mən də ana dünyaya gətirib də, mən göydən düşməmişəm ki, quş qanadında salmayıb ki, mən aşağı. Yaxşı, hər kəsin həyatda bir olmazları var da, bir müğənni olaraq nələr eləməz Canan səhnədə? Səhnədə nələr eləmərəm? Ümumiyyətcə eləməmişəm, eləmədiklərimi heç vaxt eləmərəm, səhnədə ədəbsizlik eləmərəm, tərbiyyəsizlik eləmərəm, geyimə fikir verərəm, mənə məxsus yerlərimi açıb bu boyda neçə milyon əhaliyə göstərmərəm, başqa nə eləmərəm? Canan, mən təşəkkür edirəm ki, bu günlər gəldin. Mən sənə təşəkkür edirəm. Düzdür, bu efirimizdən sonra başlayacaqlar. Hələ o kommentariya yazanlar var. Vay, dədəm, yıxıb sürüyənlər. Belə salamatçılıqdır. Sənə təşəkkür edirəm. Çox sağ ol dəvətin üçün. Mən sevinirəm ki, həqiqətən də sənin kimi bir dostum var və dostumun bu cür uğuru var, bu cür verilişi var ki, sənin də bizim kimi dostların gəlib buradan müəyyən şeyləri deyə bilirik, ürəyimizi boşalda bilirik. Özü də burada elə bir bu hava var ki, mən gələndə deyirəm ki, yox, bu şeyi danışmayacam. Burada nə tər olursa açıb hər şeyi danışıram, amma düz danışıram. Çox sağ ol, yaxşı ki varsan, verilişiniz də xeyirli, uğurlu olsun. Təşəkkürlər. Emin, sən də var ol hər zaman, sən də bax daima səni burada görəyim. Və sonda Cananı sevənlər, ondan nə gözləyir, nələr gözləyir daha doğrusu Cananı? Canana yeniliklər gəlir, yeni mahnılarımız gəlir, yeni ifalarımız gəlir. Məndən nə gözləyə bilərlər ki? Məsəl üçün, məndən ancaq mahnı gözləyə bilərlər də, indi mən gündə gedib bir yerimi kəstirib çıxmıram desinlər, qoy görə gələn dəfə nə baş verəcək. Yeni mahnılar gəlir, yeni-yeni gözəl işlərimiz gəlir. İnanıram ki, bu mahnılarımız da əvvəlki mahnılarımız kimi sevilər. Yeniliklər çoxdur da, bu qədər konsertim olacaq inşallah. İndi onun üzərində çalışırıq, fikirləşirik. Menicerimdən bir yerdə, biraz üzü baş qarışıqdır bu aralar. İnşallah, təşəkkür edirəm. İnşallah gələn dəfə konsertdən sonra səni gözləyirik. İnşallah, yaxşı. İnşallah. Çox sağ ol, mənim əzizim, var olasın. Təşəkkürlər. Sağ ol.